Yevropa İttifaqına əza 21 dövlətdəki 33 müsəlman yaşlı və hüquqçular təşkilatları birləşməsinin mərkəzi 26 aprel Roşan Abbas xanımını təklif qılıb, Uyğurlar toğrusunda tor söhbət ötküzdü. Mərkəzi bir yosulda bolğan Yevropa müsəlman yaşlı və hüquqçular münbiri namlıq təşkilat Uyğurlar və cəza lagerləri məsələsini Yevropadakı müsəlman yaşlılığa tiximi kən dairədə bildirmək istədi. Mərkəzi Vaşinqtondakı Uyğur hərəkəti təşkilatının direktoru Roşan Abbas xanımını təklif qılıb, məxsus Uyğurlar doğrusunda Ramazanlıq tor söhbəti fəaliyyət oluşturğan. Xalqarada millionlıqan Uyğur və başqa müsəlman asanlıq millətlərini lagerlığa qamab məcburi əmgəkə seliş bilən əyibilinib cəzalaşqı duş gələn Xitay hökuməti Şərqi Türkistanda kəlgüsü 5 il içində 7,5 milyon adam qıtım atılmış kəsbi tərbiyələş mərkəzigə ilib bardığanlıqını ilan qılğan. Yaponiyanın paytaxtı Tokyoda ziyarəti bolğan Germaniya baş ministri Olaf Scholz, Yaponiya baş ministri Kishida Fumio bilan iki tərəflik və rayonluq münasibətini müzakirə qıldı. Scholz bilan Kishida təxminən 70 minut görüşüb, Xitayının Hind-Tinch okeanındakı hərbi fəaliyyətləri və Rusiyanın Ukraynadakı uruş əhvali haqqında söhbətləşdi. Axbarat elan qılış yığınında rəhbərlər Şərqi və Cənubi dənizdəki bir tərəfli halda hazırkı halatını özgərtişə urunuşqa qarşı duruş toğrusunda vədə verdi. Kishida bixətərlik münasibətini yaxşılaş üçün hökumətlər ara komitet quruş qərar qılınğanlığını elan qıldı. Angliya Tashqi ishlar ministri Liz Truss 27 aprel günü Londonda qılğan sözüdə Xitayni xalqara qaydalarına uyğun hərəkət qılış haqqında ağahlandırğan. Truss sözdə yana Hind-Tinch okeanın bixətərlik məsələsi mutlaq elib mundaq degan. Biz şuqun Tayvanga oxşaş demokratik tüzümlərinin özünü quğuduşuğa kapalıqlı qılışımız kerek. Mundaq degan, dövlətlər çuqum qaydı boyunca hərəkət qılış kerek. Bu Xitayını öz içə alıdı. Əgər ular qaydiga əməl qılmasa, ular davamlıq öyrəyə almaydı. Çünki Xitay G7 dövlətləri bilən soda qılışqı muhtaj. Bu 7 dövlət dünyanın iqtisadının 20-ğı vəkili qılımız. Şuna bizdən tıllış hüququmuz var. Saudi Arabistanlıq jurnalist Jamal Qaşıqçının dilosi Riyadqa yetkilgəndən kən, Türkiyə dövlət rəisi Erdoğan tünci qıdım iki dövlət münasibətini əsəgə kəltiriş üçün Saudi Arabistanı ziyarət qıldı. Saudi Arabistan padişahı Salman bin Abdulaziz Əl-Saud'nın rəsmi mürasimi bilən kütüvelinğən Erdoğan, Vəli Əhdi Şahsadı Muhammed bin Salman bilənini görüşdü. Əl-Salam sarayıdaki yığın mətbuatlağı yıpqıb güzüldü. Amerika Tashqi ishlar ministri Antony Blinken Tayvanning Xitoyga qarshi simmetrik bo'lmagan mudofiyani o'ylashni qo'lga keltirish uchun Taybey hukumatı bilan yaqindan hamkorlashganligini aytdi. Blinken Amerika Tashqi ishlar ministrligining 2023 yili moliya yili hamjoti to'g'risida Avom palatasi taqsimlash komitetida savollarga javob berdi. Xitoyning yaqinqi bir qancha yilda Tayvanga qarata texmi shiddat bilan harakat qilayotganligini tilga olgan Blinken o'zlarining bu ahvolga ko'ngil bo'ladiganligini bayon qildi. Amerika Dövlət Müdafiə Ministerliği 5 burçaklı binanın parlamentqa sunğan dokladında Amerikanın Afganistandan çəkilgəndə 7 milyard dollarlıq hərbi üskünlərini qaldırıb getdiyini göstərildi.